dostlar, 1988 yılda halkımız azat, demokratik, müstəqil ve firavan Azerbaycan uğrunda meydanlara axışdılar. Təəssüf ki, biz müstəqilliyimizi kazansaq da onun bəhrəsini dada bilmədik. Çünkü her bir yolla hakimiyyəti ələ keçirən bugünkü iktidar Azerbaycan xalqının nəinki arzu ve istəklərini həm də özünü bütövlükdə məhv etmə yolunu tutdular. Nəticə artık göz qabağındadır. Dünən böyük arzularla yaşayan bir xalq bugün xoşbəxtliyini intiharda axtarır. Azerbaycan baştan başa intihar genosidinin qəbirsanlığına çevrilir. Biz bu reallığa son koymağa hazırıq mı? Hazırız! Hazırıq mı? Hazırız! Hazırıq mı? Hazırız! Aziz soydaşlarım, bugün Azerbaycan'da pensiya yaşı 65'e kaldırılıb. Resmi olmayan hakiki hesaplamalara göre bugün Azerbaycan'da orta yaşam müddeti 60'ın altındadır. Bu demektir ki, bu hakimiyet Azerbaycan halkının potensiyel ölülerine pensiya yardımı verirler. Bu demektir ki, bunlar hasta, koca insanları öz faciyeleriyle sırağa çekirler. Bugün Azerbaycan'da 2,5 milyon soydaşımız cəmi 3-4 ailenin sahibi olduğu bankların kredit borçlarının girovlarına çevrilirler. Bu adamlar olmazın əzablara, cehennem oduna məhkum edilirler. Bugün her karış az çok görmeli yerler bütün dünyanın cəzbedici turist mekanlarına çevrilir. Azerbaycan'da ise bütün meşeler, dağlar, çaylar, dereler, hatta Xəzər dənizi, ancak mal koyun saklamak için yarayan sahralar, düzler bile bir neçə adam arasında bölüşüp ata malına çevrilir. Borçluyuk mu? Borçluyuk mu? Borçluyuk mu? Aziz bacı ve kardeşlerim, bu vətənə, bu millətə sipər olan insanlar, biz bir xalq olarak haqqımızı tələb eləməyə borçluyuq. Bəşər tarixinin bütün dövrlərində, bütün ölkələrdə öz xalqını obyektiv şəkildə tənqid edən böyük insanlar hamısı həm də böyük vətənpərvər olublar. Biz bu yola çıxanda Azərbaycan sevdası, Azərbaycan xalqına olan sevgimizlə çıxmışıq. Və bu sevgini heç vaxt öz vücudumuzdan tərk olunmasına imkan verməyəcəyik. Ona görə də mən bugün Azərbaycan xalqına müraciət eləmək istəyirəm. Azərbaycanın 6 rayonunu müəyyən siyasi dairələrin dəstəyini qazanmaq, hakimiyyəti uzatmaq naminə ermənilərə təhvil verdilər. Azərbaycanın neftdən gələn 150 milyard pulunu mənimsədilər. Bu millətin ən ləyaqətli, haqq-ədalət tələb eləyən minlərlə övladlarını həbsxanalara doldurdular. Seçkiləri saxtalaşdırdılar. Saxta seçkilər vasitəsilə monarxiya yaratmaq iddiasındadılar. Çox təəssüflər olsun ki, bizim bütün bu əzab xalqımızın bu ağır və acılarına heç zaman biganə qalmadıq. Qarabağ, azad seçki, talana son, yalana son və digər şu əskər ölümlərinə son və digər şuarlarla çoxlu sayda razılaşdırılmış və razılaşdırılmamış aksiyalar keçirdi. Çox böyük təəssüf hissilə qeyd edirəm ki, bizim bu fədakarlığımız heç də bütün hallarda xalqımız tərəfindən adekvat qarşılanmadı. İnsanlarımız öz azadlığı uğrunda qanunların imkan verdiyi vasitələrlə mübarizə aparmaq əvəzinə intiharları seçdilər. Mən öz çıxışımı bu cür bədbin notla qutarmaq istəmirəm. Sizin nəzərinizə çatdırmaq istəyirəm ki, bugün Azərbaycanda yeni bir dönəmin başlanğıcıdır.
Halkımız gittikçe teşkilatlanır. Milletimiz gittikçe daha azimle öz azatlığı uğrunda mübarizeye koşulur. Ben bunu birinci növbede Azerbaycan Halk Cephesi Partiyası'nın teşkilatlanmasındaki kemiyet ve keyfiyet değişikliğine, bir de ki bu meydanda artan insanların sayıyla izah edeyim. Biz geleceğe olan inanımızı yitirmirik. Ben hesap edeyim ki bugün Azerbaycan'da baş veren bu müsbet değişikliklerin avantgard gücü sizlersiniz. Bu meydanda olan insanlardı. Siz öz mübarizliği ezminiz, fedakarlığınızla Azerbaycan'a nümunesiz. Ben sizin karşınızda baş eğerim. Hamınıza teşekkür ederim. Ve sonda bildirmek istiyorum ki biz mütlak bu Azerbaycan halkına yad olan rejime galip geleceğiz. Azerbaycan'ı hoşbettiğine kavuşturacağız. Bu arzuyla da size sağ ol diyorum. Nöbet aksiyalarda görüşene dek.